Dəyərli qardaşlar, deməli səhər-səhər video paylaşdım. Qardaş yorum yazıb video. Bax səhər özü saat neçədir? 6-ya işləyib. 6-ya işləyib. Videomu paylaşıb saat 1-də mən Sədərəkə getmişəm. Bilet almışam restoran üçün. Sonra güllərdir falan filan da biraz gözəllik vermiş. 68 manata 4 nəfərlik set paylaşmışam. Həqiqətən də tək-tək satışdan 90 manat eləyir. Durub yazırlar ki, bahadır. Bəs burada qardaş bir 10 nəfər burada adam işləyir. Ümumilikdə bir 20-yə yaxın bizim ocaqdan evinə çörək aparan insanlar var. Həqiqətən də, yəni bunu kor-kor gör-gör bizi tanıyanlar, bizlə işləyənlər daha yaxşı bilir. Və sən gəlib oturursan burada, sənə qulluq olunur. Mən saat 6-da hələ evə getməmişəm. Saat 9-da durub bazara gedəcəm. O sənin problemindir, mənim problemimdir. Onları mən başa düşürəm. Amma yəni sən mən başa düşmürsən axı. 4 nəfər 68 manata beluqa seti bomba kimidir. Yolumuzu gözləyirəm, ünvanımız da neftçilər. Qardaşlar, Allah hamının əziyyətini, dəyərini versin, qiymətini versin. Biz də onların içində. Açıq havada inşallah. Havalar da imkan vermir. Amma deyirlər inşallah səhərdən düzələcək. Ürəyiniz istəyən vaxt gəl bura, yaxına gəl. Ürəyiniz istəyən vaxt gələ bilərsiniz. Hər gün canlı musiqimiz olur. Živoy, sintezatordur, musikantıdır, yüksək səviyyədə. Elmar qaytar. Bisetkalarımız var. Yüksək səviyyədə. Da nə deyim, salamat.